bala baldan şirindir. Ona nə atmaq olur, nə də satmaq. Balasına doymayan, onu öz əlləri ilə məzara qoyan Əminə ananın dərdi isə sözlərlə ifadə edilməyəcək qədər böyükdür. O, 2015-ci ilin iyul ayında qızının dəhşətli ölümü ilə üzləşir. Belə ki, Əminə xanımın kürəkəni Elman Rüstəmov, ailə münaqişəsi zəminində keçmiş həyat yoldaşı Gülər Mütəllimovanı 11 aylık körpəsinin gözləri önündə amansızlıqla qətlə yetirib. Ölümlə sonlanan hadisəyə aydınlıq gətirən Əminə Mütəllimova bildirir ki, qızının işgəncə görməsi daha əvvəllərə gedib çıxır. Onun sözlərinə görə 1 il 4 ay evli olduğu müddət ərzində Gülər dəfələrlə həyat yoldaşı tərəfindən şiddət görür. Sonuncu dəfə isə Elman Rüstəmov qızını döyüb və gətirib ata evinə qoyub. Səhər oldu, yanvarın 23-ü, mən getdim şöbəyə. Qapda milisiya var idi. Bu məni apardı, familiyasını bilmirəm. Adı Vüqardı. Dedi, mən şöbədə rəisəm. Yox, müstəndikəm. Bu uşaqdan burada izahatı aldı. Apardı, stabını vuracaq. Mən qaraların hamısını leke ilə ölçdü. Yazdılar, pozdular. Bütün bunlardan sonra hər iki tərəf rəsmi şəkildə ayrılıb və Elmar Rüstəmov ikinci dəfə ailə həyatı qurub. Lakin o keçmiş həyat yoldaşı Güləri və onun anasını telefon vasitəsilə təhdid edib, ölümlə hədələməkdə davam edib. Fevralın 26-sı günü 22-8-də telefon dıngıladı mənim telefonum. Elmanın nömrəsi, bir dənə çəpinə qarənfil gülü. Yəni ki, sizi gedib öldürəcəm anabala. Qarənfil gülü qoyacam üstünüzə. Kəndimizin uçaskovsu Ozal, bir də bunların yanında sercatdır. Dedi, mənim də adım xanım Bəhruzdur. Bu telefonu da aldılar, getdilər onlara. Çağırıb, dədəsini çağırıb, nənəsini çağırıb, mühün özünü çağırıb ki, bu qərənfil gülü bu adamda bir aydır, döymüsən, bir ay 10 gündür, döymüsən, arvadı, yaparım, qoymuşsan. Nədir bu? Deyib, mən göndərməmişəm. Elə hadisələr də bundan sonra başlayıb. Gülərin az yaşlı körpəsi ilə evdə tək olduğunu bilən Elman, 2015-ci il iyulun 30-cu evə gəlib və dəhşətli qətli həyata keçirib. Gülərin anası və xalası Cəmilə xanım baş verənləri və gördüklərini göz yaşı ilə anladı. Gördüm, balkonun aqüşkələri bağlıdır. Başladım çağırmağa, Gülər, Gülər, Gülər. Girdim həyata, piləkən nəyəğına çatanda. Nə faciə, gördü, bax bu gözləri, bax bu gözləri. İşığı belə vıran kimi, bay dədə, gəlbədə başım gördüm. Gördüm, buradan belə yoxdur. 102-yə zəng elədilər, düz polislər, iskoru bir saatdan sonra gəldi. Tez gəlməyin də xeyri yox idi bala, balamın başı yox idi üstündə. Bu gözlərim çıxıydı. Gördün mü? Yuvat yerində mən girdim. Mən gördüm ki, onun bıdının başında iki yerdə bıçaq. Sol döşünün də üstündə bıçaq, iki dənə də qabırğasının başında. Mən yuvat yerində bala başıva dönüm, ölmədim, bəlkə də biraz bəri oldum. Dedim, burdan yarım çıxacaqsam, o yazıq bacım öləcək. Gənc yaşda həyat yoldaşını, daha sonra isə yeganə övladı olan Güləri vaxtsız itirən ananın yalnız bir istəyi var. Qızının qatilinin ömürlüyü cəza alması və övladından ona yadigar qalan nəvəsinin qeyyumluğunun ona verilməsi. Əminə xanımın son ümidi isə ölkə başçısı İlham Əliyev və onun xanımı Mehriban Əliyevadır. Ümid edirik ki, ürəyini övlad dağı çəkilmiş bu ananın fəryadına tez bir zamanda səs verən tapılacaq.